Ermənistan Xarici İşlər Nazirliyi Azərbaycan daxilində səfər barəsində heç bir diplomatik nümayəndəliyə xəbərdarlıq edə bilməz. Çünki Azərbaycan Respublikasının ərazisində akkreditasiya olunan xarici səfirin Azərbaycan torpaqlarında hara getməsini Ermənistan Xarici İşlər Nazirliyi müəyyən etmir. Bu Azərbaycan Xarici İşlər Nazirliyinin onlara ünvanlanan cavabında da qeyd olunub. Konkret AZ xəbər verir ki, bu sözləri iyulun 10-da diplomatların Şuşaya səfərini etirazla qarşılayan Ermənistan hakimiyyəti barədə fikirlərini bildirən politoloq Fərhad Məmmədov söyləyib. Onun sözlərinə görə seçkidən sonra Ermənistan Xarici İşlər Nazirliyi rəhbəri və onun müavinlərinin vəzifələri boş olduğu dövrdə belə bir hərəkətin məhz Nikol Paşinyanın göstərişi ilə həyata keçirilməsinə heç bir şübhə yoxdur. Bu bizim üçün seçkidən sonra Paşinyanın hansı fikirlə gəlməsi barədə siqnal verir. Bax, bu məsələ bizim üçün bir göstəricidir. Düşünürəm ki, bu ən neqativ ssenarinin olacağına işarədir.